Sosial bağlar layihəsi çərçivəsində 41 rayon üzrə 125 az təminatlı ailə üçün təsərrüfatlar yaradılır. Bu layihədən Quba-Xaçmaz zonasında yaşayan 17 təsərrüfat sahibi faydalanacaq. Layihə az təminatlı ailələrin ünvanlı dövlət sosial yardım proqramından asılılığını aradan qaldırmaqla yanaşı kiçik sahibkarlığa çıxış imkanlarını şərait yaradır. Layihədən bəhrələnən 125 iştirakçıdan 30-u şəhid ailəsi, 28-i əlilliyi olanlar, qalan isə az təminatlı ailələrin üzvləridir. Vaxtı keçmiş, qurumuş, istifadəyə yararsız ağacların, kötüklərin çıxarılması prosesini izlədik. Həmçinin digər ərazilərdə çəpərləmə prosesi, şumlama prosesi həyata keçirilir. İlin sonuna dək bu təsərrüfatlar qurulub, vətəndaşlara təhvil veriləcək. Yaradılan təsərrüfat sahələrinə aqrotexniki qulluq göstəriləcək, suvarma, məhsulun satışı ilə bağlı dəstək veriləcək. Artıq Qubanın birinci nüqədi Alpan kəndlərində və Zərdabi qəsəbəsindəki təsərrüfatlarda tədbirlərə start verilib. Qoz bağı salınacaq. Qoz bağı da 2 ildən sonra, yəni 3-cü il məhsula düşən qoz bağıdır. Bu il ölkə üzrə 7000 ədək ailənin kiçik ailə təsərrüfatlarının yaradılması planlaşdırılıb. Aysən Ələkbərova, Ramiz Ramazanlı, Polad Tahirov, Quba.